Eskortlu kurma. Buyur. Köyüne malları satmayayım burada. Quba şəhəri Molla Pənah Vaqif küçəsində fəaliyyət göstərən Ekomart mağazasından aldığı quru xurmanın içindən artıq ikinci dəfədir şikayət edən alıcı narazılıq edir. Evdə qonağım var idi, çay içirdi. Görəkdən sonra çay içirdi, gördüm qonaq nəsə xurma ilə çay içirdi. O xurmaya baxdı, gördüm nəsə şübhəli baxır. Dedim, nə olub? Dedi, deyəsən, bunda qurd var. Dedim, ola bilməz. Çünki bunlar paketin içində olan gələn xurmadır. Heç vaxtı onlarda qurd ola bilməz. Çünki onları yəqin ki, yoxlayıb qoyublar ora. Ancaq son momentdə mən də baxdım, gördüm ki, həqiqətən də birini ayırdım, gördüm təmizdir. O birisində bu qonaqda olan xurmada həqiqətən də qurd aşkarlandı. Qaynar xəttə edilən müraciətlə bağlı şikayətçinin Hüsü Hacıyev küçəsində yerləşən yaşadığı ünvanda olduq və onun ilkin şikayətlərini dinlədik. Həmin deməli, xurma içindən çıxan təmiz, qurdlu xurma, buyur. Baba, eyni xurma paketin içindən çıxıb bu. İnsanları bu formada, bu marketlər zəhərlətmək istəyir. Daha sonra isə sözü gedən mağazaya yaxınlaşdıq. Xurma almışıq. Köhnə qurdlu xurma olub. Bu dəfə də aldığımız xurma köhnə qurdludur. Mən keçən dəfə rəhbərlikdən, buradakı işçilərdən xahiş edim ki, bunları belə köhnə malları buradan yığışdırsınlar. Heç kimə də heç nə bildirmədim. Ancaq bugün görürəm ki, yenə o köhnə xurmalar yığışılmayıb, yenə həmin marketdə köhnə xurmalar satılmaqda davam edir. Mağaza rəhbərliyini soruşduq. Çəkiliş zamanı bəzi satıcıların kobud şəkildə çəkiliş üçün icazə almışsınız sualı lap yersiz idi. Mağazanın rəhbərliyi yerində olmasa da, aşağı vəzifəli şəxslər açıqlama verməkdən imtina etdilər. Açıqlamanın yalnız rəhbərlik tərəfindən verilməsinin mümkün olduğu bildirildi. Bir müddət sonra isə WhatsApp-la səsli açıqlama verildi. Daxil olmuş şikayəti araşdırdıq. Məhsulun yararlılıq müddəti 2025-ci ilə qədərdir. Biz də Ekomart market olaraq təhsilat firmasına şikayətimizi bildirəcək. Ekomart Quba mağazasının işçiləri və rəhbərliyi iddia edir ki, məhsul hansı formada daxil olubsa, onlar da o formada satırlar. Görəsən, əsas təqsirkar kimdir, satıcı yoxsa alıcı? Bunu araşdırmaq isə aidiyyatı qurumların işidir.